ən azı heç olmasa məscidlər cümə namazlarına, Ramazan gündəlik ibadətlərə açılmalıdır. Heç olmasa insanlar şəhərdə, onsa zaten Bakıda bir məscid qıtlığı var. Zaten heç olmasa bu adam neçə saat müddətində evdə olmayanda vaxtı-vaxtı ibadətlərini eləməlidir. Geçsin bir məscidə, geçsin dəstəmazlansın, ibadətini eləyəcək. Həm də narahatsansa, orada bir əməkdaş qoy, o sosial məsafəni orada qoru. Orada qoruya bilərsən. Sən avtobusda bu sıxlığa göz yumursan, amma məsciddə sən daha rahat şəkildə. Zaten bizim əhali o qədər də dindar deyil axı, o qədər ibadət eləyən çox deyil axı. Bura belə deyək, Ərəbistan, Türkiyə deyil ki, sən bundan çəkinəsən. Orada belə məscidlər açılır. Sən amma məsəl məscidin də azdır olsun. Məscid o az məscid. Nasıl ibadət eləyən az gəlir? Uzaq başı cümə namazlarında çox olur. Sən bunu niyə sən bunun belə qarşısını alırsan? Sən niyə insanların bu mənəvi qidasının aylardır belə qarşısını alırsan?